Ya Rəbbi, Ya Rəbbi, hikmətin ki rübubiyyətindədir, hər bir nə xəlqi eyləmisən, hikmətindədir. Sənsən cəmiyi xəlqə hər an ruzi bəxş edən, insanların ki rizqi sənin nemətindədir. Həmdü sənalər eyləsə də ruzi şəb sənə, yox layiqincə həmd eləyən heyrətindədir. Lütfi kəramətinlə bizi qərq qılmısan, ya Rəbbil aləmin, kərəmin rəhmətindədir. Elmin əhatə etmiş əcəb küllü aləmi, gözlə görünməyən nə ki var, diqqətindədir. Yoxdan yaratmısan bizi, qadir ilahi sən, ta öldürüb diriltməyin öz qüdrətindədir. Ümmidlə həqqə doğru zəlilanə gəlmişik, əfv eyləmək bu bəndələri izzətindədir. Pak əhli beytə xatir özün rəhmi qıl xuda, miskin qəvimi tək kim əgər xidmətindədir, miskin qəvimi tək kim əgər xidmətindədir.